Qazaxıstan İrəvan və Bakıya maksimum kömək göstərməyə və iki ölkə arasında danışıqlar üçün platforma təqdim etməklə xoşməramlı missiyanı yerinə yetirməyə hazırdır. Bunu Qazaxıstan Prezidenti Kasım Jomart Tokayev İrəvanda Ermənistanın baş naziri Nikol Paşinyanla birgə keçirdiyi brifinqdə deyib. Astana Ermənistan və Azərbaycanın sülh müqaviləsi bağlamaq istəyini alqışlayır. İrəvan və Bakı arasında möhkəm və uzun müddətli sülhün bərqərar olması ölkəmizin maraqlarına cavab verir. Qazaxıstan regionumuzun dinc və sabit inkişafına yönəlmiş istənilən səyləri dəstəkləməyə hazırdır. Əsas məqsədimiz dost ölkələrimizi bir-birinə daha da yaxınlaşdırmaq və sarsılmaz dostluq münasibətlərinə, sülhə və sabit inkişafa yol açmaqdır. Dünya Birliyinin fəal və məsuliyyətli iştirakçısı kimi Astana daim sülhməramlı təşəbbüsləri irəli sürməklə beynəlxalq və regional təhlükəsizliyin təmin olunmasına öz töhfəsini verir. Əlbəttə, Qazaxıstan bu Ermənistan-Azərbaycan münasibətlərinə biganə qalmır. Bizə dost olan iki dövlət arasında sülh müqaviləsinin tezliklə bağlanmasında maraqlıyıq. Qeyd edək ki, Qazaxıstan prezidenti bir günlük Ermənistanda səfərdədir. Səfər çərçivəsində baş nazir Nikol Paşinyanla Qazaxıstan prezidenti arasında təkbətək görüş olub. Görüşdən sonra tərəflər birgə bəyanatla çıxış ediblər.